الله أكبر الله أكبر أكبر الله الْبَرِّ وَالْبَحْرِ
və eyni zamanda biz insana miniklər verdik. Cürbəcür ona miniklər verdik. Həm quruda, həm də dənizdə ona miniklər verdik. Miniklərə mindirdik. Həm dənizdə, həm quruda. Ki, gəmi vasitəsinə işarədir və yaxud da bir başqa bir vəsailələrə işarədir ki, biz onları həm quruda şərait yaratdıq, mindirdik, həm də dənizdə. Və rəzəqnə ahlı minəm təqiqat. Və özü də insana hər yeməyi yox. Hər nə əlinə gəldi, hala, haram ola, nəcis ola, bu yeməklərdən yox. Biz ona və rəzəqnə ahlı minəm təqiqat, pak yeməklərin olaraq qərar verdik. İnsanın hörməti, kəraməti olduğuna görə Allah yanında və Allah hörmətli yaratdığına görə gərək insanın yeməyi də pak ola. Gərək insanın yeməyi də pak və halal ola. Hörməti var. Və nəzəqnəhum minəm təyibat. Biz insanı pak yeməklərdən ruzi qərar verdik. Və fəddəlnəhum alə kəsirin min mən xələqnə təqdilə. Və özü də insana biz fəzilətli qərar verdik, fəzilət verdik, üstünlük verdik insana. Üstün qərar verdik, fəzilətli, xeyirli qərar verdik. Çox Allahın yaratdıqlarının içərisində ki, Allah Teala həm mələklər yaradı, həm cinlər yaradı. Bütün cin və mələk Allahın nə qədər məxluqatı var, hamısından fəzilətli qərar verir insan. Bu ayə, İsra surəsinin 70-ci ayəsi, bizə insanın həm kəramətindən, həm fəzilətindən, həm fərqli olmasından və həm ona pak ruzi qərar verməyindən danışır. Amma görəsən insan nəyə görə kəramət nədir ki sözümüzdə cümlələrdə təqribən açıqladıq ki kəramət nədir ki şərafət, izzət, şərafətli yaşamaq, hörmətli yaşamaq, pisliklərdən və alçaq işlərdən uzaq olmaq. Bunlara deyirlər ki, kəramət, kərim, insan kərimdir. Amma sual gəlir ki, ortaya ki, insan nəyə görə kəramətlidir? Niyə insanı Allah Teala kərim yaradır, hörmətli yaradır? Niyə bu kəraməti verir, bu üstünlükləri nə üçün insana verir? Bu cürdür ki, insanın yer üzündə Allah Teala öz xəlifəsi qərar verir. Üstünlüyü biri burasıdır ki, Allah Teala insanı yer üzünün xəlifəsi qərar verdiyinə görə Allah Teala ona hörmətli qərar verir. Allah Quranına da buyurur, insanı yaradanda mələklərə buyurur ki, İnni ca'ilun fil ardı xəlifə. Mən yeryüzündə xəlifə yaradıram, nümayəndə yaradıram. Bu xəlifə olmağı Allah yeryüzünün xəlifəsi qərar verir, başçısı qərar verir. Yeryüzünün ruhu qərar verir insanı. Buyurur ki, mən yeryüzündə insanı kəramət. Mən yeryüzündə insanı xəlifə yaradıram. Qərar verirəm xəlifə yer üzərində. İnsanın kəraməti bir cəhətdən buna görədir ki, yeryüzünün xəlifəsidir, yeryüzündə Allahın xəlifəsidir. Və buyurur ki, yer və göylərə yələnməsi insanın həm yerə və həm göylərə yələnməsi və bütün dünyanın
şeyindən faydalanması və bəhrələnməsi, ki insan da yer üzündə bəhrələnir, faydalanır hər bir şeyindən, yerdən və göydən. Və Allahın ən yaxşı yaratdığı və bu cür məqamın olması bütün bunların insan kəramət və hörmətinin nişanələridir və əlamətləridir ki, insan yeryüzünün ən yaxşı xilqətdir və yeryüzündə ən yaxşı xilqətdir və yerə, göyə yiyələnməsi onu bildirir ki, insanın kəramətdən işarədir. Və mələklərin insanın qulluğunda olması, mələklərin Adəmin qarşısında səcdə eləməsi, təzim edir, insanın qulluğunda olun, bunların hamısı insanın hörmətini bildirir. Ki, məxluqatı, başqa məxluqu bizə qulluqcu qərar verir. Buna görə, Nəhl surəsində ki, bal arısı, Quranda bir surə var, Allah Taala orada təqribən təfsirçilər buyururlar ki, 40-a yaxın Allah nemətlərini Nəhl surəsində, 40-a yaxın Nəhl surəsində qeyd edir ki, İnsan bu nemətləri yada sal, bilginən ki, bu nemətləri sənə vermişəm, əgər bunlar olmasa, sən yaşaya bilməzsən. Sənin hörmətinə görə ki, bu nemətləri sənə vermişəm, bunların hamısı əl-ələ verirlər ki, sən mən həyat tapaq və sən mən yaşayaq. Allah nemətlərini o surədə də qeyd edir, 40-a yaxın nemət. O neymətlərdən bəzi minikdir, bəzi yeyiləndir, bəzi nəyə aiddir, hər nəyə aiddir Allah orada sayır neymətlərdir. Buna görə insan gərək öz Allah ki, onu kəramətli yaradır, gərək insan da öz kəramətini və öz kəramətini qoruya, öz hörmətini qoruya, gücləndirə və bu çox mühüm bir vəzifəsidir insanın ki, insan öz kəramətinə çatanda da onu qoruya və layiq olmayan şeyləri görməyə, namulayiq şeylərə yaxın getməyə və əgər Allah Taala İnsana deyir ki, insan günah eləməm, insan bu işi görməm, nəhy edir və çəkindirir, deyir, yəni insan sənin kəramətindən uyğunluğu yoxdur o günahın, sənin hörmətin, kəramətin, izzətin var, sənin şərafətinə sığışmır bu günah, sənin şərafətindən və hörmətindən, kəramətindən çox aşağı bir səviyyədədir bu günah, sənə yaraşır verən bu günahı, bu insanın kəramətinə görədir ki, Allah Taala Qur'an-ı Kərimdə bir sıra nəhlər, qadağalar qoyur, haramlar qoyur insana ki, buna insan yaxınlaşmasın. Bu insanın kəramətinə görədir, hörmətinə görədir. Mən insan bir dənə xata eləyəndə, səhv günah eləyəndə insanın kəramətinə zərər gəlir, insanın şərafətinə, izzətinə, müminliyinə zərər gəlir. Buna görə bu məsələdə çox mühüm bir məsələdir, bunları insan diqqət edəyə kəramət məsələsində. Və buyurur ki, əgər insanın kəramətinin əsl cəhətləri ki, Allah Taala deyir, insanı kəramətli və fəzilətli yaratdı. Təfsir alimləri bu ayələrə təfsir yazanlar deyirlər ki, insanın hörmət və kəramətini ki, Allah hörmətli yaratmışam buyurur Quranda, bir iki cəhətə görədir.
İki şeyə görə Allah Taala insanı hörmətli yaradır. İki cəhətə görə təfsir edirlər ki, buyurur ki, insanın birinci cəhəti budur ki, insanın cismi cəhətdən vücudunun fərqli yaranmasında ki, Allah Taala vücudunun fərqli yaradır başqa məxluqlardan, vücudu başqa bir məxluqatlardan fərqlidir, biçimi bu cəhətdən çox hörmətlidir insan ki, insanın o növü fərqlənir və insan yaradılışda fərqlidir və bu dünyada bir çox bacarıqları və istedadları yaradıb Allah Taala ondan bəhrələnir. Bir cəhəti ona görədir. İnsanın vücud baxımından vücudi cəhətdən fərqli yaradıb şəkilini, növünü başqa məxluqatlardan. İkinci cəhət budur ki, onun nəfsinə aid olan sifətlərdir ki, o sifətlərə görədir ki, insan mənəvi dərəcələr əldə etməkdə özünü dəyişə bilmək və o nəfsində olan gücü insan eləyə bilər, özünü dəyişə bilər. Ona görə bu istedadı, bacarığı verməyinə görədir ki, insanı Allah Taala deyir ki, kəramətli yaratmışam. Nə qədər özünə yetişsə, yetişə bilsə insan, nə qədər özünü qoruya bilsə, ona görə üstünlük cəhəti ona görə sayır. Nə qədər insan özünü kərim saxlasa, hörmətli saxlasa, o qədər Allaha yaxın olur və o qədər də şərəfli və izzətli olur ki, Allah Taala bu sahədə Qur'an-ı Kərimdə buyurur ki, İnnə əkrəməkum əndəllah ətqakum. Ən hörmətliniz, ən hörmətliniz, kəramətliniz, şərəfətliniz, təqvalı olanınız. Ki, ən kəramətli insandır. Bəs bu kəramət, hörmət mənasında insanı hörmətli yaradır. Sonra buyurur ki, eyni zamanda da fəzilətli yaratmışam. Nəinki kəramətli yaratmışam, o biçim cəhətindəndir, nəfs vermişəm bu cəhətlərdəndir ki, hörmətli yaratmışam bədəninin quruluşunu, qamətini düz yaratmışam. Ləqəd xələqnəl insana fi əhsəni təqvim. Quranda Allah buyurur ki, mən insanı düzüb qoşmuşam və ən gözəl biçimdə onun şəkilini qurmuşam, gözəl biçimdə yaratmışam. Buyurur ki, və fəziləti, buyurur ki, və fəddəlnahum alə kəsirin min mən xələqnə təqzirin. Eyni zamanda fəzilətli də qərar vermişəm ona çox məxluqatlardan. Kəramətlə və fəzilətin fərqini alimlər, təfsir alimləri bu cür izah edirlər ki, təfsirçilər, alimlər buyururlar ki, kəramət və təkrim, yəni hörmətli olmaq, şərəf insana xas olan xüsusiyyətlərə görədir. Kəramətli olmaq o insanda olan xas xüsusi xüsusiyyətlərdir ki, başqa məxluqatlarda o xüsusiyyətləri Allah qoyur. Ona görə də onun kəraməti, o nədir? İnsanın kəramətlərindən biri budur ki, insanın Allah başqa məxluqatlardan fərqli edir, ona ağıl verir. İnsan ağılla düşünə bilir. İnsan ağılla seçə bilir. İnsan ağılla düşünə bilir. Əgər ağılını işlətsə və ağılına növbə gəlib çatsa, əgər ağılınla getsə, insan haqqı batili seçə bilir. Bu cəhətlərlə insan seçilir. Hörmətli, ona görədir. Kəramətli yaratmışam, hörmətli, şərəfli yaratmışam. Yəni, insanda başqa məxluqata vermədiyi vermişəm, dolu vermişəm, insanı dolu yaratmışam, onda ağıl qoymuşam. O ağılla insan haqqı batili seçə bilir. O haşa bizdən bu dörd əxillərdən fərqlidir insan.
insan dörd ayaqlı bilmir ki, qabağına nə qoyanda onu yer və heç kəsin haqqına riayət eləmir, amma insandır ki, haqqı batildən seçir və ədalətli olmağı bilir. Bu, onun o cəhətdən üstünlüyüdür. Kəramətin mənası budur. Kəramətlə fəzilətin mənası var, fərqi var. Buyurur ki, və fəzilətin üstünlüyü nədədir insanın ki, insan fəzilətli qərar verir, buyurur ki, insanın yaşayış quruluşuna, nizamına və işlərinə başqa heyvanlardan üstünlüyü var. Məsələn, belə götürək ki, ki yeməyində fərqi var. Kəraməti buydu ki, Allah ağıldır. Haqqı batildən, əyini doğrudan seçə bilir. Amma fəziləti üstün cəhətindədir ki, üstün cəhəti budur ki, insanın yeməyini belə fərq edir. Əgər başqa bir heyvana sümük yeməklə və nəcis hər nə yiyə bilər, amma insana ona icazə verir, hər nə yiyə başqa bir heyvanlar kimi. Deyir, sən hörmətlisən, sənin yeməklərin də və sənin eyni zamanda başqa məxluqatlarının fəzilətin və üstünlüyün burasındadır ki, sənin paltarın da gərək ola, sənin gərək paltarın ola geyinəsən və sən həyanı başa düşürsən, sən dörd ayaqlı dövsən ki, başa düşməyəsən, sən həyat desən nədə ona görə üstünə paltar geyinəsən, məxsusən biləsən ki, paltarsız olmaz və bu da insanın fəzilətidir ki, insan fəqət paltarda gəzir və məxsusən də burada elə yeri gəlmiş kimi paltara işarə edərək bizim cəmiyyətdə də gərək bu şeylərə diqqət edir. İstər kişi, istər qadın, fərqi yoxdur. Bəzən kişilər də şəri həddə, hətta bəzən bəzi möminlər də şəri həddi bilmirlər. Hicab təhcə qadınlara aiddir, yəni örtük. Bəzən kişi gərək özündə bir örtüyü ola, sinəsi açıq, başı açıq. Bəzən görürsən bir adətlər var ki, insanda görürsən ki, üzr istəyirəm, başqa yad dinlərdən götürüblər ki, onlar bəzən-bəzləri həya bilmir nədir, üzr istəyirəm, işləyirlər, amma çırpaqcasını işləyirlər, məhrəm, naməhrəm yolun qırağından keçir, görürsən ki, heç buna riayət edəmir. Kişiyə gərək bəzən örtüyü ola, geyiminə fikir belə. Qadının da təbii ki, başqa bir şəhli cəhətdən geyimi gərək normaldır ki, qadın da gərək. İnsan mədəniləşdikcə yavaş-yavaş paltar geyinir. Əvvəl insan çox özür istəyirəm çılpaq şəkildə olub. Yavaş-yavaş mədəniyyət yarandıqca öz hörmətini saxlayır və hicaba tərəf gelir və yavaş-yavaş örtünməyə tərəf gelir. İndi insan yavaş-yavaş özünü açmaqla, açıq-saçıq gəzməklə deyir ki, mən müasirləşirəm, mən rəyi gedirəm. Yox, sən geri gedirsən. Sən o yerə gedirsən ki, əvvəldəkilər onu bilməyəndə başa düşmürdü, o cür gəlir, yavaş-yavaş paltar geyindilər. İndi sən yavaş-yavaş paltarını sormaqla və cürbəcür paltarıyı açıq saxlamaqla yavaş-yavaş geyir ki, insanlara gedirsən. O hansı əvvəldən yetişirmir, bəl keçmiş adam. Mədəniyyət bunu tələb edir ki, insan geyinəmə. İnsanın fəziləti, üstünlüyü burasındadır ki, insan gərək örtüyü olar. Və insanın hətta yaşamaq yeri məskunlaşmaq, eyv gərək fərqli olar. Görürsən, başqaları, başqa məxluqlar yuvada zadda yaşayır, qaranlıqda zadda yaşayır, damda zadda yaşayır. Yəni, hansısa bir dənə yuva tapıb orada yaşayır. Yox, insan, sənin kəramətin var. Hətta sənin yaşayış yerin gərək fərqli olar. Yeməyin gərək fərqli olar. Geyinməyin gərək sənin fəzilətin var. Sənin başqa məhlublatlardan seçmişəm fəzilətli, qərar vermişəm. Və təqribən söz, kəramət və fəzilət haqqında fərqlər aydın
İstəyirəm buna işarə edən yenə kimi kəramətə bu cür deyiblər ki, Allahın ona zatən verdiyi işarədir ki, ağıl verir və bir də boynu düz yaradır. İnsan düz yaradır, o onun hörmətidir, kəramətidir ki, Allah o cür yaradır. İstəsə başqa cür də yaradardır. İstəsə dörd, əyəli ki, yerlərdir bizi. Amma insanı düz yaradır ki, ona hörmət qoyur ki, sən dörd əyəli kimi yaramamalısın, yeriməmalısın. Sən gələk düz yerləsən insan, qamətin düz olan. Və zahiri biçimini gözəl yaradır. Təzilət verir, üstünlük verir, dəyər verir. O da odur ki, Allahın tovfiqi ilə, Allahın ona müvəffəq eləməliyi ilə xurafatdan uzaq əqidələrə yiyələnmək və gözəl əxlaqlara yiyələnmək ona yol göstərir, Peyğəmbər və iman yolundan ki, insan, sənin fəzilətin var, sən başqa cür ola bilməzsən, yırtıcı ola bilməzsən, səndə gərək gözəl əqidə ola, sana mən tovfiqat verirəm, Peyğəmbərlər göndərmişəm və Qur'an göndərmişəm, Hüccəni tamamlayan imamlar göndərmişəm ki, onların sünnətinə bax, Allahın kitabına bax, Peyğəmbər və imamların sünnətinə bax, qoyduğu yola bax, sən əqidiyə sahib ol və inama sahib ol və sən gözəl əxlaqa sahib ol. Bu da insanın bu fəziliyyətidir. Və burada Allah Teala buyurur ki, biz insanı nədən yaratdıq? Bir, torpaqdan yaratdıq. Torpaqdan yaratdıq və sonra onun o torpağı biz nütfə şəkilində insanı yaratdıq və möhkəm bir yerdə onu yerləşdirdik və sonra görür ki, biz eyni zamanda insanda başqa bir xilqət də yaratdıq. Ruh verdi ona. Və sonra Allah buyurur ki, فَتَبَارَكَ اللّٰهُ اَحْسَنُ الْخَالِقِينَ İnsanı yaradanda belə dedi, mələyi yaradanda yox, cini yaradanda yox. Dedi ki, biz onun torpaq idi, heç neydi. Sonra nütfəyə çevirdik, ana bətənində möhkəm bir yeri yerləşdirdik. Sonra ona ruh qərar verdik və Allah özü-özünə mübarək olsun deyir, özü-özünə tərif deyir, Təbarək Allah, əhsənul xaliqin, bu cür ki, insanı yaratmışam, mübarəkdir o Allah, afərin o Allaha ki, insanı ən gözəl biçimdə yaratmışam. Demir və ona görə insanda, məxluqların içərisində əhsənul məxluqindir. Əgər Allah əhsənul xaliqindirsə də, ən gözəl yaradandırsə də, buyurur ki, insan da əhsənul məxluqindir, ən gözəl yaranmışdır. Əgər Allah özünə deyir ki, ən gözəl yaradanam, demək, ən gözəl yaranmışdır, kimdir? İnsandır. Ona görə Allah Quranda buyurur ki, insanın kəraməti var. Kəramət budur ki, insan hörmətlidir. İnsan öz hörmətini gərək qoruyar, şərafətini gərək qoruyar və insan Allahın yerində xəlifəsidir. Bu xəlifə gərək ədalətli ola, ədalətdən uzaq olmaya. Bu xəlifə gərək Allahın dinini başa düşən ola, kitabı, Allahın Peyğəmbərin, imamların sünnətini gərək dərk edəyə, ta xəlifə kimi qala, hörmətli qala. Bilək ki, Allahın kitabı və Peyğəmbərin, imamların sünnəti mənə nə deyir? Gərək ağıl yol verək ki, onları başa düşməyə. Ona görə insan öz kəramətini yalnız bu yolla saxlaya bilər. Allah Quranda buyurur, ey insan, kərim olan Allaha qarşı səni nədir belə qururlandıran və kafir eləyən və naşükür eləyən? Ya əyyuhəl insan, ma qərrəkə bi rəbbikəl kərim, ey
ey insan, mən səni bu cür kəramətli yaratmışam, bundan sonra səni ikixana eləyən, səni kafir eləyən, səni naşükür eləyən nədir? Əlləzi xələqdə fəsəvvəkə fəədələk. O Allah ki, səni düzdü, qoşdu, gözəl biçimdə, qurumda yarattı, ədalət verdi sənin bədənlə, hansı öz yerində yarattı. Fəfi əyyi surətin maşa ərəkkəbə istədiyi şəkildə səni yarattı, hörmətli yarattı. Ey insan, məgər bundan sonra bu qədər istəsə ki, Allah səni başqa bir yaralardı, bundan sonra yenə də sən niyə nankör və naşükür olursan? Sənin vaxtın var sən naşükür olmağa, nankör olmağa, Allaha qarşı isyan və naşükürlük eləməyə, küfür eləməyə. Bu cür olma, ey insan. Mənə elə gəlir ki, bu sahədə təqribən insanın kəraməti və fəziləti sahəsində olan sözlər vaxt məhdud da olsa elə bir qədər açıqlandı və deyildi. Mənim yadıma bir hədis düşdü axırlarda. Bu hədisi deyildi. İmam Sadiq əleyhissalamlandı. Buyurur ki, səhabəsi, Yaqub adında bir səhabəsi gəldi İmam Sadiq əleyhissalamın huzuruna. İmam Sadiq əleyhissalam ona buyurdu ki, bir insan və mümin İnsan, əgər 40 gün ərzində onun bədəninə bir ziyan yetişməsə, o Allahın rəhmətindən uzaq və lənətdir. İmam buyurdu. Bu səhabə təəccüb edər ki, yəni 40 gün ərzində gələk insanın bədəni bir zərbə, ziyan görə. Dedi ki, bəli, mütləq demək 40 gün ərzində bir mümin, bir insan gərək 40 gün ərzində gərək görə bir ziyan bədən. Görməsə lənətdik. Sonra İmam Sadiq əleyhissalam baxdı, gördü ki, səhabə çox narahat olur. Dedi ki, ya nəcür, 40 gün ərzində gərək mənim bədənimə bir şey gəlməsə, demək mən lənətdiyəm. İmam başladı bir neçə dənə kəlmə ilə açıqlamağa ki, dedi ki, sən elə bilmə ki, 40 gün ərzində gələn möminin başına ağır işlər gələn. Yox, elə birdəndir əliyin ya hansısa bir dəliyin qabını qopardırsa bir balaca, o da deyirlər o günahları yeməyəcək. Birdəndir görürsən ki, bir dənə bədənin xəstələndi, qızdırma tutdur, o da deyirlər onun üçündür, günahlarını yeməyəcək. Allah Teala rəhmət edir o yolla. Birdən deyil, görürsən ki, deyil, sənə deyil, bir dənə balaca əzildi, biraz ağırdı. Birdən deyil, görürsən ki, birdən sürüşdün, büdürədin, yıxılmaq istədin, deyil, o da onu öbdəndir. Bədənin bir balaca zərbə görür. Bir-bir açıqlığı, hətta dəliyin qopmasınla belə Allah kiramı yürür. Hətta dəliyin qopmasınla. Deyil, əgər o sürüşdə yıxılmaq istəyirsən, əmə yıxılmıyorsan, deyil, o yoldan Allahın ömrünün kəraməti, hörməti olur. İstəmir günahı qala ahirətə, elə bu dünyada bəzi günahlarını burada Allah Teala yiyor. Və sonra buyurdu ki, bax gördür, birdən bir çərinə bir fikir, qəm fikirləşirsən, qəm düşür deyinə, fikirləşirsən, o fikir yolundan da deyil Allah Teala mümin günahını yiyor. Yəni, qəmlənirsən nəyə görəsə də, ya borcun var, Allah borcuların borcunu əda edəsən, amma ona görə fikirə düşür. Deyil, hətta o fikirə ki, düşürsən ki, borcumu nə tələb edəcəm, bir anlamda qəmlənirsən, deyil, Allah o yormanda kəraməti var insanın, istəyir günahını yiyər, qalmayır günah, bir yol. Deyil, hətta deyil, birdən götürürsən, pulumu sayırsan, pulumu sayandı, deyilsən, mənim pulum əski gəldi, çatışmıyor, görürsən, mən hara xarışladım, marketdən nə aldım? İndi insan başına gəlir bəhərə, deyil, bir az narahat olmağa başlayırsan, birazdan bir də sayanda görürsən ki, düz çıxdı. Deyil, hətta o narahatçılığını da alır günahı, günahı içidir. Çünki deyil, İmam Sadiq buyurdu ki, insanın
mümin insanın xüsusən kəraməti, hörməti olduğuna görə Allah o hörmətlə bu dünyada bəzi günahlarını o yollarla, bədənlə ziyan olmaqla, yürür və rəhmət edir. 40 gün ərzində mütləq bir şey, mütləq başına gəlir. Ona görə bəzi vaxtlarda heç də narahat olmayan bəzi hadisələrdə elə şükür edir ki, bu hansısa bir əməlin nəticəsidir ki, möminə bu kəraməti verir. Allah Teala inşallah hamlarımızı kəramətli, təzilətli qərar versin. Allah tövbiqat versin hamlarımıza ki, inşallah öz kəramətimizi qoruyaq, cəmiyyətimizi və möminlərimizi, ailələrimizi həmişə kəramətdə, şərafətdə, izzətdə qərar versin inşallah. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.